Hörmətli izləyicilər, Zəvran restoranının yaxınlığında həyətyanı torpaq satılır. Gördüyünüz bu yerdir. Geniş bir həyəti qalır. Panoraması düz dağa baxır. Qəşəng bir yerdə yerləşir. İki tərəfə də yolu var. Həm Aspetrola yaxınlığına çıxış var, Aspetrola bu tərəfdən. Bu tərəfdən də Zəvran restoranının qarşısından böyük yola çıxışdır. Deməli burada bir mərtəbə evin fundamenti qoyulubdur. 60 santim dərinlikdə fundamenti qoyulan bir yerdir. Hazırdır yəni fundamenti. İçərisində deməli harasa 1000 ədəd kubik də var. Evin fundamenti çoxdan qoyulub yəni. 1000 ədəd kubiki də var içərisində. Bu formada satılır. Qiyməti 12.500 manata təklif edilir. Real alıcıya qiymətdə razılaşma olacaq. Diqqətinizə görə sağ olun. Torpaq 2 sotdan ibarətdir. Geniş bir həyəti də qalır burada. Real alıcıya qiymətdə cüzi endirim olacaq. Ətraflı məlumat üçün əlaqə saxlaya bilərsiniz.